Salam hörmətli kanalın izləyiciləri. Günün sonu verilişi efirdədir. Bugün studiyamızın qonağı İlahiyyat üzrə fəlsəfə doktoru Əkrəm Həsənovdur. Biz Əkrəm Həsənovla Hacı Cavad məscidi ətrafında baş verən məsələləri müzakirə edəcəyik. Əkrəm bəy, salamlayıram sizi. Studiyamıza xoş gəlmişsiniz. Çox sağ olun. Əkrəm bəy, yəqin xəbərdarsınız. Bu həftə Savetskidə Hacı Cavad məscidin ətrafında bir sıra qalmaqallar yaşandı, yəni məscidin söküləcəyi bildirildi. Ümumiyyətlə, İslam dini buna necə baxır? Hər hansısa bir məqsəd üçün məscidi sökmək olarmı? İlk öncə istəyədik bu sualı aydınlıq gətirəsiniz. Yəni, təşəkkür edirəm dəvətinizə görə, minnətdaram. Hər kəs salamlayıram mən də. Deməli, mən bilirəm ki, yəni məscidin sökülməsi, ümumiyyətlə, Azərbaycanda belə bir şey görünməyib ki, məscid sökülsün. Yəni, belə bir anlayış yoxdur. Bizim, yəni, hamımız müsəlmanıq ya, və biz tarix boyu Azərbaycanda yəni məscidlərin sökülməsi prosesi olmayıb. Ümumiyyətlə, yəni belə bir anlayışa rast gəlməmişəm heç zaman və heç birimizdə hamımız bilirik ki, yəni məscidin təmiri ola bilər, məscid bir yerdən başqa bir yerə köçürülə bilər. Yəni bu baxımdan ola bilər belə şeylər. Yəni mən bildiyim qədərilə mənə belə başa düşürəm. Yəni hadisələri mən də izləyirəm. Görürəm ki, yəni orada məscidin sökülməsi prosesi yoxdur. Sadəcə olaraq həmin ərazidə məscidlər, həmin ərazidə binalar təmir olunur və yaxud da həmin ərazidə təmir tikinti işləri gedir və o ərazilər başqa bir yerlərə köçürülür. Yəni oranın sakinləri başqa yerlərə köçürülür. Belə vəziyyətdə də dilimizdə də şəriətimizdə də icazə verilir ki, yəni məscid də başqa bir yerə aparıla bilər, yəni köçürülə bilər. Necə? Yəni məscidi söküb başqa bir yerdə yenisini tikmək bu yəni dilimizdə buna icazə verilir. Buna İslam fiqh alimləri də bu məsələyə toxunublar. Xüsusilə çünki müasir dövrümüzdə yəni İslam fiqh alimləri deyirlər ki, şəhər şəraitində ola bilər ki, şəhərin müəyyən bir qismini təmir tikinti işlərinə cəlb olunsun. Onda digər qismi də yəni köhnədən qalan tikintilər olsun. Belə bir vəziyyətdə müasir fiqh alimləri icazə verirlər ki, deməli tikinti idarələri, yəni yaşayış binaları köçürüldüyü zaman orada olan yəni məscidlər də köçürülə bilər. Bu yəni qadağan deyil. Bəzi dindarlar bunu yəni siyasiləşdirirlər. Bunu güya məscid sökülür falan belə şey yoxdur. Yəni sadəcə olaraq ya məscid təmir olunacaq. Bildiyimiz kimi prezident də, cənab prezident də yəni indi bu məsələyə baxır. Yəni daha doğrusu tapşırıq da veribdi. Bununla bağlı komissiya yəni təşkil olunub, hazırlanıbdı. İndi yəqin ki təmir olunacaq. Daha gözəl, mükəmməl bir məscid olacaq inşallah gələcəkdə. Belə istəyirik, ümid edirik ki belə olsun. Hazırlıq ki, yəni sökülməsin, təmir olunsun. Amma əgər sökülməsinə belə deyək, əgər belə sökülməsinə deyək ki, göstəriş verilirsə, ona da bir şey deyə bilmək. Yəni o bizim səlahiyyətimizə aid deyil. Dediniz, yəni siz siyasiləşmə var bu məsələdə. Bəli. Yəni siz harda bunu gördünüz, harda istəyirdiniz və bunu siyasiləşməni harda hesab edirsiniz ki, burada siyasi məsələ var? Bunu görməmək mümkün deyil. Yəni, bildiyiniz, bunu yəni, görməmək qeyri-mümkündür ki, yəni, görməyəsən, burada siyasi məsələ var. Çünki biz bilirik ki, əvvəllər heç həmin məsələdə dindarlar çox, elə də çox axışmırdılar. Yəni, az bir sayədə gəlirdi. Bundan əlavə, elə həmin məscidin axundana da tapşırılmışdı ki, 2006-cı ildən ki, siz qeydiyyata alın məscidi, məscidin icması ilə bağlı sənədləri qaydaya salın. Yəni, heç o da onu etməmişdi. Ən azından, yəni məscidin axundu bunu ora gələn müsəlmanlara bildirməlidir ki, məsələn, biz icma yaratmalıyıq, məscidin sənədlərini qaydaya salmalıyıq, məscidin sənədlərini qaydaya salmalıyıq filan. Yəni bunu axunda bildirmişdir. Axund onu yəni cəmaata deməli idi. O proseslər həyata keçirilməli idi. Bir il ərzində 2016-cı ildən deyilib o dini qurumlar komitəsi o 2016-cı ildə tapşırıq verilib. Ancaq o axundun özü də rəsmi yəni məscidin sənədləşdirilməsi ilə bağlı heç bir iş görmüyüb. Bu həm də eyni zamanda hardan bilib bu siyasiləşdirilir. Çünki buna əsasən yəni müxalifət qüvvələri istifadə edirlər. Baxırsan ki, yəni məscidlər sökülür filan belə səs-küy salır. Amma baxırıq ki, məscidlərin sökülməyi yoxdur. Və hətta mən 2 həftə bundan əvvəl də mən də yanlış anlamışdım. Yəni insan da yanlış anlaya bilər də. Ona görə ən yaxşısı budur ki, qabaqcadan yəni müsəlmanlara bildirilsin ki, biz burada yəni təmir tikinti işləri aparılacağıq, bura abadlaşdırılmalıdır, məsciddə də bu sökülə bilər, yaxud da təmir oluna bilər. Onu qabaqcadan da bildirmək lazımdır ki, yəni müəyyən o idarələr, o iş görən insanlar yəni onu bildirməlidir, insanlar onu bilsinlər. Ola bilər insanların çoxu bilmirlər. Yəni bilməyənlər də ola bilsin ki, yəni elə bilər doğrudan da sökülür. Amma fakt, mən inanmıram ki, yəni kimsə məqsədi olsun ki, məqsədi şəkildə o məscid sökülsün. Belə bir şey ola bilməz. Mən buna inanmaq istəmirəm. Yəni məncə bunun qəsdində yəni bəzi radikal dindarlar var ki, xüsusi xaricdən maliyyə ayrılan,
maliyyələşdirilmiş, öyrədilmiş xüsusi bir dindar təbəqə var ki, bu qəsdən yəni bu oyunlara qoşulurlar ki, qəsdən güya burada məscid çəkilir falan belə yəni başqa ölkələrdə yanlış bir belə deyə yanlış bir fikir formalaşdırmaq istəyirlər. Belə. İndi qeyd etdiniz ki, yəni radikal dindar təbəqə var Azərbaycanda. Bəli. Bu radikal dindar təbəqənin yəni Azərbaycanda məqsədi nədir? Yəni siz bu barədə nəsə deyə bilərsiniz? Onlar radikal, nə istəyirlər? Yəni ölkədə? Radikal dindar təbəqələr var. Özdə yəni belə deyək ki, əvvəlki kimi belə idi ki, bilirdik ki, bir sünni şia ayrılıqları var. Amma indi bilirsiniz məsələ nə yerdədir? İndi hətta sünnilərin içərisində belə yəni radikal tipli qruplar var. Hətta şiələrin içərisində var. Yəni onlar da baxırsan bunlar yəni bir-birləri ilə də heç yola getmirlər. Özdə qəsdən bu sünni şia arasında olan münasibətləri qızışdıran xüsusi radikal tipli qüvvələr var. Həm sünnilərin içərisində var. Onlar məsələn onlara biz xavaric təkvisi deyirik. Bunlar yəni sələf adı ilə sələf adına istifadə eləyərək yəni o tip dindarları yəni qızışdırırlar ki, göyə yəni burada İslam ölkəsi qurulmalıdır, nə qurulmalıdır, belə bir anlayış yoxdur. Çünki elə biz bilirik ki, biz İslam ölkəsində, yəni müsəlmanın əhalisi müsəlman olan bir ərazidə yaşayırıq. Tarix boyu da burada İslam müsəlmançılığa böyük önəm verilib. Yəni nə qədər məscidlərimiz tikilir, təmir olunur. Bu aydın məsələdir. Buna yəni heç kim bir söz deyə bilməz. Hə, indi siz qeyd etdiyiniz o radikal tiplər, bunların bəli həqiqətən var, yəni mövcuddurlar və bunları xüsusi xaricdən maliyyələşdirirlər. Sələfi, özlərinə sələfi deyirlər, amma sələfiliyinlə heç bir əlaqələr olmayan radikal tiplər də var ki, bunları da xüsusi maliyyələşdirirlər. Mən mətbuatda bununla bağlı açıqlamalarımda bildirmişəm, hətta bir neçə nəfər adını da vermişəm. Yəni, bunların qəsdən məqsədi budur ki, radikalizm artsın. Bunlar bir siyasi hərəkət kimi fəaliyyət göstərirlər. Həmçinin bu yandan da, yəni, o özlərinə bəzi şiə deyənlərin içərisində də var, amma düzdür, onlar yəni hamısına aid eləmək olmaz, ancaq radikal tipli belə dindarlar var. Məsələn, bunlar özlərini Hüseyincilər deyərək belə bir şüarlardan istifadə edirlər. Yəni başqa-başqa qruplar var ki, bunların məqsədi sırf siyasi hakimiyyətə əl almaq və özlərinin hakim olmağını bildirməkdir. Hətta mənim özümə də mesajlar yazıb hədə qorxu gəliblər ki, biz burada məsəl üçün istəyirik İslam dövləti qurulsun. Yəni bunların içərisində, bu şiələrin içərisində var belələri, özlərini şiə deyənlərim. Təbii ki, şiə müsəlmanları belə düşünmürlər. Azərbaycanda çox nümunəvi, çox əxlaqlı şiə müsəlmanlar var. Həmçinin də əhlüsünnə müsəlmanları da var Azərbaycanda, nümunəvi, gözəl əxlaqlı. Ancaq bəzi, hər ikisinin içərisində qruplar var ki, onlar istəyirlər necə ki, Suriyada, İraqda ki, necə bunu başladılar. Elə bir, yəni sünni şiə arasında belə bir problemi yaratdılar hakimiyyətə gəlmək üçün. İndi də orada nə qədər müsəlmanlar, uşaqlar, körpə balalar öldü. İndi də Azərbaycanda da bunu eləmək istəyən qüvvələr var. Və Azərbaycan dövləti də həmin qüvvələrin qabağında dayanıb. Yəni biz hamımız həmin qüvvələrlə mübarizə aparırıq ki, xeyr, bizə lazım deyil. Yəni, nə lazım deyil? Bizə, yəni, bizə belə, yəni bizim də ölkəmizin başqa ölkələr düşməsini biz istəmirik. Biz istəyirik bizdə əminamanlıq necə əvvəldən olub, indi də elə davam eləsin. Axıra qədər biz əminaman bir ölkədə yaşayaq. Yəni bizim hamımızın, bütün müsəlmanlar, normal düşüncəli, yəni Qurana, Peyğəmbərimizə inanan, normal düşüncəli hər bir müsəlman istəyir ki, əminamanlıq olsun da, yəni sülh olsun, əminamanlıq olsun. İslam da bunu istəyir də, yəni. Təbii ki, o İslamın adına istifadə edən o cür qruplaşmaların marağı oradan yəni siyasi hakimiyyət əldə eləmək, müəyyən məbləğ ələ keçirmək, yəni maraq odur. Burada maraq sadəcə dinin adından istifadə edirlər. Yəni dindən su istifadə edib öz çirkin planlarını həyata keçirmək istəyirlər. O da inşallah ümid edir baş tutmaz. Əşrəm bəy, qeyd elədiniz ki, sünnilər, sünni əhli sünnənin içərisində radikal belə xavaricilər var, şiələrin içərisində var. Bax, bu insanlar belə deyək, bunları necə ayırt etməlidirlər, necə ayırt edə bilsinlər? Yəni tamaşaçılar da indi bizə baxırlar. Yəni istəyirdik o barədə tamaşaçılara biz bir məlumat verəsiniz ki, yəni kimsə insanları dinə dəvət edir, namaza dəvət edir. Bu heç nədən xəbərsiz, yəni ilkin anlayışı olmayan dinlər, İslam, onlar necə müəyyən etməlidirlər ki, məsələn, bu radikal cəryandır, bu təhlükəli cəryandır, onlar onu necə müəyyən edə bilərlər? Yəni onların müəyyən olması onların fikirlərindən və danışmaqlarından bilinir. Təbiidir ki, yəni onları tanımaq üçün dini bilmək lazımdır. Yəni dini bilmək şərtdir. Amma indi dini bilməyən gənclərimiz onları necə tanımalıdır? Onların fikri budur ki, yəni onlar özlərindən başqa digər müsəlmanları tağut hesab edirlər. Tağut nə deməkdir? Yəni Allahın hökmü ilə hökm etməyən adama tağut deyirlər.
Yəni hər yerdə Allahın hökmü keçməlidir. Biz də bilirik ki, bu tağut deyən insanın özünə baxanda görürsən ki, bunun özü heç Allahın hökmü ilə hökm eləmir. Yəni necə? Yəni Allahın dediklərini özü yerinə yetirmir. Amma bunu başqalarından tələb eləyir. Yuxarıda mən özündən başqa olan insanlardan bunu tələb eləyir. Yəni belə fikirlər ola bilər. Yəni qarşınıza çıxsa bilin ki, yəni bunlar təhlükəli fikirlərdir. Yəni mənim rastıma da gəlir, elə hər iki qrupdan, yəni hər iki məhsəblərdən, hətta mənim özümə də hələ qorxu gəlirlər. Dəfələrlə özümə mesaj da yazırlar, zəng edirlər. Yəni bunların məqsədi özlərindən başqa hamını kafir elan eləməkdir. Yalnız özləri müsəlman bilirlər. Hətta onlar görürsən ki, bəzi yerlərə məclislərdə olurlar, otururlar, dururlar. Yəni onlar ət yemirlər orada. Deyirlər ki, onu kəsən müsəlman deyil. Bu necə bir anlayışdır? Yəni bu da müsəlman da Azərbaycanlı da burada yaşayıb. Səndən bir eyni torpağı, suyu bölüşən insandır. Belə düşünmək özü yəni bu təbii ki bu, normal düşüncə deyil. Və belə düşüncəli insanlar var. Yəni başqa-başqa çox fikirlər var onların. İndi onları sonra hansı fikirlər var, yadıma düşdükcə deyərəm. Bir də Əkrəm bəy, bildirdiniz ki, yəni, radikal, yəni, bunlar radikallaşır. Sizə elə gəlmirmi ki, məsələn, bunların radikallaşma özləri, yəni ki, öz-özünə radikallaşmırlar da. Məsələn, məsciddə, məsələn, bu Hacı Zavad məsciddə, mən orada çox oldum. Yəni, adi insanlar, məsələn, gəlirlər, onlar deyirlər ki, bu 100 ildən çox yaşı var bu məsciddə. Yəni, bu insan öz-özünə radikal, yəni kimsə bunu radikallığa sürükləmir. Bu adam deyir ki, mən gəlmişəm, başqa bir burada böyümüşəm, bax, mən bu məsciddə... Onu deyim də sizə, səmimi. Bax, mən özüm deyə ilahiyyat fakültəsini qutarmışam, düzdür. Yəni, mən elə orada dini öyrənmişəm, sonra məsciddə getmişik, ilahiyyat məscidinə getmişik, namaza ilk dəfə orada başlamışıq, dinimizi orada öyrənmişik. Yəni, mən iki həftə bundan əvvəl eşitdim, məsciddə belə bir xəbər yaydılar, yəni, ola bilsin, o da qərəzli şəkildə yayılmışdı, güya məscid sökülür, yəni, bağlanacaq, söküləcək. Halbuki məscid sökülməyə yox idi. Yəni mən də o xəbər eşidəndə pis oldum. İstər-istəməz insan üzülür, üzüntü çəkir, yəni istəmir. O başqa bir şeydir. Yəni etirazını bildirir. O etiraz da bildirmək olar. Yəni məktub vasitəsilə. Yəni etiraz bildirməyin də sivil qaydaları var. Yoxsa yəni hamı kütləvi şəkildə çıxmaq, yəni bu dinimizdə belə bir şey yoxdur. Hakimə qarşı danışmaq, şüarlar səsləndirmək. Bu artıq bilinir ki, bu siyasi məsələdir. Amma belə insan narazı qala bilər, etiraz edə bilər ki, məscid niyə sökülməlidir ki? Amma ona izah olunandan sonra nəyə görə sökülür? Burada təmir tikinti işləri gedir, burada yəni abadlıq işləri gedir, bütün binalar köçürülür, ona görə məscid də köçürülür. Bu başqa bir məsələdir. Və yaxud məsciddə müəyyən belə deyək, necə deyirlər onu? Yəni az adamlar gəlsin. Çünki məscidin biz tutaq ki, ilahiyyat məscidini orada yəni belə deyək, dini tədris mərkəzi eləmək istəyirdilər, belə bir şey olsun. Yəni belə halda da icazə verilir ki, bəli, insanlar başqa məscidlərə getsin. Yəni orada da ki, hamı kütləvi şəkildə ora gəlmək doğru da deyil. Yəni çünki məscidlər çoxdur, Şuşada. Elə həmin o ərazidə sökülən, belə deyək, sökülən, yəni təmir olunan və yaxud da sökülmək istənilən o məscidin elə ərazilərində, yəni orada yaxınlıqda çox məscidlər var. Gedib orada da ibadət edə bilərlər. Amma təbii ki, məscid sökülməməlidir, məscid təmir oluna bilər, amma köçürülə bilər başqa yerə. Əgər orada infrastruktur işlər görülürsə, yol çəkilirsə və yaxud da böyük başqa dövlət səviyyəli işlər görürsə, onda icazə verilir. Yəni fiqh alimləri icazə verirlər ki, bəli, məscidi onda başqa bir əraziyə köçürmək olar. Tam bağlamaq yox, amma başqa bir əraziyə köçürmək olar. Bəs İslam tarixinə belə bir belə deyək, siz araşdırmısınız, yəni məscidin sökülməsi və yaxud mən bir neçə nəfər də mənə deyib ki, İslam peyğəmbəri də hansısa məscidi söküb, yəni bununla bağlı ziddiyyətli məlumatlar var. Beləncə bir hal olub. Mən bildiyim qədəri, bəli, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm vaxtında, yəni bir səhv eləmirəmsə, Quba məscidi yalnız bir məscid olub, yəni onu tikən adam, yəni onun marağı başqa şey olub. Ya siyasi olub, ya nəsə inancı az olub, yəni inanclı bir insan olmayıb. Və həmin məscidi, yəni Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyib ki, yəni həmin məscidi sökün, təzədən möminlər, yəni iman edənlər özləri bir məscid tiksinlər. Çünki onun məqsədi başqa bir şey olub. Belə tarixdə olub, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm də göstəriş verib ki, həmin məscid doğru bir yolla tikilməyib, yəni bizim şəriətimizə uyğun şəkildə tikilməyib. Bu baxımdan onu söküb, başqa onu əvəz edən başqa bir məscid tikilib. Bax, məsələn, bu günlərisi, məsələn, Quba məscidi var Məkkə ilə Mədinə arasında. Və həmin məscid, bəli, Quba adı Quba məscididir. Bax, həmin məscid tikilib, gözəl bir məsciddir. Yəni həcc ziyarətinə gedənlər elə Məkkə ilə Mədinə arasında olan bir yerdə də gedib oranı ziyarət edirlər. Çünki onu Peyğəmbərimiz sallallahu əleyhi və səlləm tikib, özü də həmişə, yəni tikdirib müsəlmanlarla bir yerdə və özü də həmişə o, yəni həcc ziyarəti ərəfəsində özü ora gedib orada namaz qılardı. Bax, belə bir hadisə olub.
tarixdir. Ona görə icazə verilir məscidlərin sökülməyinə. Yəni necə sökülməyinə? Yəni başqa birinin tikilməsi üçün və ya həmin məscidin təmir olunması məqsədi ilə, yenidən qurulması məqsədi ilə belə. Çünki bildiyimiz kimi Məkkə dəfələrlə tarix boyu dağıdılıb da, məsəl üçün Adəm peyğəmbərdən üzü bəri nə qədər o Məkkənin ətrafına nə qədər hücumlar olub. Məsələn fil hadisəsini hamımız bilirik. Yəni fillə hücum edən insan adını indi mən unutdum, yəni Əbrəhə, Əbrəhənin fillərlə bərabər gəlib Məkkəyə hücum eləməyə, Məkkəni dağıtmağa. Ondan əvvəl də olub dəfələrlə nə qədər insanlar istəyib ki, Məkkəni dağıtsınlar. Ancaq Məkkə dəfələrlə təmir olunub. Hələ indi bu gün özündə də təmir olunur. Yəni günü-gündən Məkkənin o olan məscid, Kəbə evi təmir olunur. Mərtəbələri ucaldılır. Niyə? Çünki şəriətimizdə, dilimizdə buna icazə verilir ona görə. Ona görə də hər bir məscid mükəmməl şəkildə, yəni təmir oluna bilər, düzəldilə bilər. Buna görə etiraz eləmək nə lazımdır? Heç dilimizdə yoxdur axı etiraz eləmək. Sadəcə sən narazılıq fikir bildirə bilərsən ki, bəli, məscidi söyməyini biz istəmirik, məktub şəklində yazıla bilər. Bir də bunu Axund özü məsuliyyət daşıyır. Yəni Axund gəlib qeydiyyatı almalıdır, məscidi işlərlə bağlı, sənədlərlə bağlı, hər şeyi qaydaya salmalıdır. Əvvəlcədən xəbərdarlıq eləməlidir, yəni ora gələn möminlərə bildirməlidir ki, bu məscidi təmirə bağlayırıq və yaxud da təmirə bağlayırıq, ya başqa yerə köçürürük. Yəni bu kimi məlumatları qabaqcadan möminlərə vermək lazımdır ki, onların xəbəri olsun ki, sonra da narazılıq olmasın. Fikrim bəy, bəs bax, bu yaşanan hadisələr zamanı göründü ki, yəni anlaşılmamazlıq var, ziddiyyətlər var. Burada dini komitə və Qafqaz müsəlmanları idarəsi araya girib, yəni bu problemlərin yaşanmaması üçün hər hansısa bir addım ata bilərdim. Yəni siz onların bu məsələdə mövqeyini necə qiymətləndirirsiniz? Bəli, bu barədə təbiidir ki, yəni hər iki qurum fəaliyyət göstərirlər məscidlərlə bağlı. Dini qurumlarla iş üzrə dövlət komitəsi də yəni məscidlərin belə deyək, axundların və icmanın sənədləşdirmə işlərini həyata keçirir və özləri də məlumat verdilər. Mətbuatda da bu getdi, sosial şəbəkələrdə paylaşmışdılar. 2016-cı ildən də həmin məscidin axunduna bildirilib ki, Hacı Cavad məscidin axunduna bildirilib ki, yəni sənədləri qeydiyyata almaq lazımdır, gəlmək lazımdır dini qurumlara. Sonra yəni icma yaradıb icma sənədlərini təsis etmək lazımdır, düzəltmək lazımdır. Bu insan da yəni belə deyək, sərəncal yanaşıb yaxud da fikir verməyib. Hər halda indi unutqanlıq olub yaxud da nədənsə ləngidib bu işlər. Amma bu işdə sonra elə məscidin axundun özünün ora təyin olması da Qafqaz Müsəlman İdarəsi o işə baxır. Çünki axundları təyin edən Qafqaz Müsəlman İdarəsidir. Yəni məscidləri axundu Qafqaz Müsəlman İdarəsi təyin edir. Ancaq sənədləşmə işlərini dini qurumlarla iş üzrə dövlət komitəsi həyata keçirir. Onlar da yəni öz işlərini görüblər, tapşırıqlarını veriblər. İndi sadəcə olaraq axund mu ya oranı idarə edən insanlar mı qabaqcadan yəni bildirməyiblər və yaxud da ki, tikinti işləri görən insanlar mı ya qabaqcadan bildirməyiblər. Artıq yəni o proseslərin mən bilmirəm də, o dərinlikləri də çox bilmirəm. Ola bilsin ki, tikinti quraşdırma işləri aparanlar qabaqcadan məlumat verməli idilər. Onlar da insanlara deməli idi, burada təmir tikinti işləri gedir ki, belə narazılıqlar olmaması üçün. Hər halda indi prezident də yəni artıq göstəriş verib. Prezidentin qərarını necə qiymətləndirirsiniz? Yəni prezidentin qərarını çox yüksək səviyyədə qiymətləndirirəm. Artıq çünki o xəbərdar olduqdan sonra yəni komissiya yaradıb və komissiya üzərində də iş gedir. İndi inşallah ümid edirik ki, məscid sökülməz, təmir olunar, daha yaxşı, hamımız üçün daha yaxşı olar. Yəni çünki elə harda rast gəldi məscidlərə gedib ibadət edirik. Məscidlərin sökülməyini biz də istəmirik. Heç kəs istəmir, biz də istəmirik məscidlər sökülsün. Əkrəm bəy, bir də bu məsələyə qayıdaq, yəni bu çox aktual mövzudur, yəni din və siyasət. Yəni bununla istifadə eləmək, bunlardan qalxan kimi istifadə olunur dindən və siyasətdən. Bunu necə qiymətləndirirsiniz? Yəni ölkəmizdə bununla nəyəsə nail olmaq olarmı? Yəni? Yox, mən onu yaxşı qiymətləndirmirəm ki, dinin siyasi vasitə kimi istifadə edilsin. Bilirsən, bizim dinimizə görə, yəni İslam dini şəriətinə görə və alimlərin bu barədə mövqeyi budur ki, yəni İslam dinində görə yəni bir ölkənin bir başçısı olur, yəni bir dövlət rəhbəri olur və bütün insanlar da onun ətrafında sıx birləşirlər ki, yəni ölkədə əmin-amanlıq olsun, sülh olsun, hamı bir-birinə dəstək olsun, kömək olsun. Bu baxımdan yəni belə deyək, dindarlar da hamısı da yəni dövlət başçısının ətrafında sıx birləşməlidirlər. Amma bəzi qüvvələr də var ki, yəni xüsusilə bizim ölkəmiz müstəqil ölkə olduğuna görə, yəni bəzi dövlətlər tərəfindən bizə təzyiqlər olunur. Təzyiqlər olunur. Yəni onlar da o dindarlardan istifadə edir. Elə ölkələr var ki, yəni onlar o
dindarlardan istifadə edirlər. Onlara indi maliyyə yardımı ayırırlar, ya necəsə, yəni onları təzyiq edirlər, bizim ölkəmizə təzyiq edirlər və onlar dindarlardan sırf siyasi məqsədlər üçün istifadə edirlər. Əraziləri ələ keçirmək üçün və yaxud da nə üçünsə. Hər halda yəni o da bir var, o problem də var. Amma biz hamımız da yəni onun da qarşısında durmalıyıq ki, heç kim heç bir ölkə belə deyək, bizi təzyiq eləməsin və yaxud da bizim dindarlardan, bizim vətəndaşlardan istifadə eləməsin. Yəni vətəndaşlar özləri hamımız bilir ki, Azərbaycan tarixən İslamı qəbul edib. 7-ci əsrdə İslam yarında biz İslamı qəbul eləmişik. Yəni bizdə müsəlmançılıq var. İndi də hamımız müsəlmanıq. Yəni ətrafımız, çevrəmiz hamısı İslamı indi İslami araşdırmalar gedir. Yəni elmi şəkildə, digər şəkildə yəni İslam araşdırmaları gedir. Yəni hamımız müsəlmanıq. Daha durub yəni bunu belə məsələlər olan kimi insanları kütləvi şəkildə dindarları qızışdırıb, yəni çağırışlara səslənmək belə deyək. Bu ölkədə xaosa gətirib çıxara bilər. Buranı da yəni Suriyanın və uzaq olsun, yəni İraqın və ya başqa ölkələrin gündə qoymaq istəyənləri yəni bir çirkin oyunu ola bilər. Ona görə biz çox ehtiyatlı olmalıyıq ki, belə oyunlara getməyək. Heç bir yolla bu oyunlara getməyək. Mən belə düşünürəm. Oldu Əkrəm bəy, studiyamıza gəlib müzakirələrdə iştirak etdiyinizə görə sizə öz minnətdarlığımızı bildiririk. Çox sağ olun. Sağ olun, hörmətli kanalımız izləyiciləri. Növbəti görüşlərə dək.